Mən hara aparmaq istəyirsiz aparın. Görürsüz vəziyyəti. Bütün səhər tezdəndən bura töküblər adamları. Evi sanki qala kimi mühafizə edirlər. Nə mənası var bunun? Burada bizim 5 nəfər adamla nə ehtiyac var? Gəlin burada. Buna nail olmaq istəyirlər. Məni tək qoymaq, heç kim olmasın burada. Çıxa bilməyin, qapıları bağlamaq. Deməli liftin qabağını yiyirlər. Pilləkənlərin qabağını yiyirlər. Sağ olun ki, siz gəldiniz. İndi biz gedirik. Deməli, hansı həddə qədər davam edə biləcəksə davam edəcəksiniz. Heç bir təxribata uymayın, amma dinc mübarizəniz davam edəcək. Dinc mübarizə aparmaq asan iş deyil. Amma biz onu davam edəcəyik. Hesab edirəm ki, bütün bunu hamısını Azərbaycan xalqı görməlidir. Və biz həm təmkinlə, həm də qətiyyətlə mübarizəmizi davam edəcəyik. Orada müxtəlif təxribatlar olacaq. İnterneti bağlayıblar, yolları bağlayıblar, metronu bağlayıblar. Açıq açıq, böyük bir qorxu içindədirlər, panika içindədirlər. Amma buna baxmayaraq, Azərbaycan xalqından mesajı alıblar artıq. Və görürlər ki, Azərbaycan xalqı artıq hərəkətə keçmək ərəfəsindədir və məhz buna görə də bu qorxunu yaşayırlar və biz görürük ki, bax, hər tərəfdən adamları həbs eləməyə çalışırlar, saxlamağa çalışırlar, amma nə mənası var ki bu işin? Biz mübarizəmizi davam elətdirəcəyik, biz buradan artıq bu şəraitdə mənim hansısa maşına binmək imkanlarım yoxdur, amma buna baxmayaraq, çox dinç şəkildə, mədəni şəkildə buradan elan elədiyimiz aksiyaya yollanırıq. Getdik. Siyasi məhdudlara azadlıq tələb eləməyə. Əli bəy, göstərməyə tələb eləməyə. Gedirik. Məsələ ilham gətir. Sənə cavab verilib. Löşbatanda gedib yenə Azərbaycan partiyası eləyər onu. Siz cavab verməyin. Provokatorlar cavab verməyin. Hə, əlbəttə, sağ olun. Hamı hər şeyi bilir. Və bu rejimin təmsilçiləri görsünlər ki, Azərbaycan xalqı tərəfindən necə dışlanıblar. Heç kim onları müdafiə eləmir. Səhər tezdəndən haqqımda yalan məlumatlar yayırlar. Mənim adımdan mitingin təxirə salınması haqqında yayırlar. Evdən çıxmağıma mani olurlar. Adamları miting komitəsinin üzvlərinin hamısını həbs eləyiblər, biləsiniz. Miting komitəsinin üzvləri, xalq cəbhəsinin rəhbərliyi, bu mitingi hazırlayan insanların mütləq əksəriyyəti həbs oldu. İndi isə artıq çalışırlar ki, elə vəziyyət yaratsınlar ki, şəhərin mərkəzində bir polis əməliyyatı olsun və göstərsinlər ki, güya heç kim bu mitingə gəlməyib. Bu mitingə gələn yox idisə, niyə metrolar bağlamışdı? Əli bəy, silahı vətəndaşlar, sizinlə məsələ aydındır. O danışın yox da amma. Əli bəy, sola. Əli bəy, necə bilirsiniz, ictimai sabitlik bozulacaq mı? Buradan eləmə! Bəli, yolu bağlamışdı. Açılara cavab vermirik. Necə düşünürsünüz, ictimai siyasi sabitlik necə qorunacaq? Yaxşı, bax bu, təxribatlı siz fikir verməyin. Möhkəm və iradə ilə hədəfə doğru gedirik. Heç kim bizi yayındıra bilməz. Möhkəm. Azadlıq! Azadlıq! Oh, God.
kafadan. Azatlık. Çık çık tam dur atma. Ora. Elim hadi. Ora üst tarafa bak. Ora oradan kesin lan, yakıt olasın. Nerede çıkart? Azatlık! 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 Gel be. Başa düşürsünüz ha oyunu. Oyunu başa düşürsünüz ha. Bəli, bəli. Görmüşsünüz mü? Deməli, hər şey plan aydın oldu. Əvvəl istəyirdilər ki, göstərsinlər. Mən mitingi təxirə salmışam, alınmadı. Göstərmək istəyirdilər ki, mən evdən bayra çıxmayacam. Qapımı kəsmişlər. İradə lazımdır. Mən bu məsuliyyəti götürdüm üzərimə. Çıxdım meydanlara. Və mümkündür bu. Çətindir. Amma mümkündür bu. Evdi yox. Bunlar təsəlli tapsınlar ki, mən təkəm. Mən təkəm bulardır ki, burada minlər var. Və niyə qorxurlar bu minlər məndən? Bəs bu minlər məndən niyə qorxurlar? Minlərlə polis qorxur məndən. Niyə qorxurlar? Deməli bilirlər ki, xalqın iradəsi nədən ibarətdir. Onu yaxşı bilirlər və ona görə də bu vəziyyəti yaradırlar. Necə? Gedək, hara qədər gedə bilirik, gedəcəyik. Hara qədər gedə bilirik, gedəcəyik. Şunun yerinde kimsin ya? Bu nasıl? Çekil işte. Aşk olsun milletimize. Aşk olsun milletimize. Hiç mi sormuyun? Ali Bey! Ali Bey! Ali Bey! O istajyerime başladı.